Baş ağrıları, halsızlıq, oynaq iltihabı və revmatizmadan əziyyət çəkənlər adi reyhandan sadə bir cövhər hazırlayıb ağrılara son qoya bilər. Reseptin hazırlanmasını təqdim edirik. 200 qram reyhan yarpaqlarının üzərinə 500 mg araq alıb, bir həftə şüşə qabda qaranlıqda saxlayırsınız. Sonra süzüb, gündə 3 dəfə yeməkdən öncə yarım çay qaşığı qəbul olunur. Məhlul şüşə butulda, soyuducuda saxlanılır.